Tek ucunu. Tek ucunu. Öyle. Böyle. Kimlere çekildi? Gördün. Bak bak. Gördün mü? Keşek balalardı. Gəncədəki Kamil Vətəndaş İctimai Birliyinin rəhbəri Həsən Hüseynli prezidentin 17 oktyabrda imzaladığı əflə azadlığa çıxanlar arasındadır. Sinan İsmail. Gəl bura. Həsən Hüseynli deyir ki, azadlığa buraxılması xəbəri onun üçün gözlənilməz olub. Ümumiyyətlə gözləyirdim nə mənada. Çünki mən prezidentə ərizə yazmışdım ki, mən böhtan qurbanı olmuşam bir hüquqi anlaşılmazlıq nəticəsində. Xahiş edirəm, bu anlaşılmazlığı aradan qalxmaq, mənim azadlığa çıxmağıma kömək edəsiniz. Və gözləyirdim ki, nə vaxtsa bu kömək gəlib çıxacaq, amma belə tez gəlib çıxacağını doğrudan da gözləmirdim. Özəlliklə Gəncədə təhsil sahəsində çalışan Həsən Hüseynli hələ ki konkret planları olmasa da öz işinə davam etmək niyyətindədir. İnanın, bax o qədər doğrudan gözlənilməzdi ki, hələ təşkilatın fəaliyyəti haqqında, yəni orada olan müddətdə uzun müddət bundan sonra haqqında fikirləşirdim. Ona görə bu dəqiqə konkret heç nə deyə bilmərəm. Amma çalışacağım ki, yəni o mən gördüyüm maarifçilik işi, yəni gənclərimizin bu maariflənməsinlə bağlı işimi hansı yollasa davam elətdirim. Həsən Hüseynli səhhətindəki problemlərdən danışıb. Ödümdə problemlər var. İldə bir dəfə, iki dəfə sistematik müalicə götürürəm. O da həmən dövrə düşmüşdü mən Şuvalanda olan vaxtı. Və elə orada da mən demişdim bu barədə. Ona görə məni göndərmişlər. O düşərgəyə getməmişdən qabaq xəstəxanaya gedim. Orada müalicəni orada almaq qismət olmadı. Deyəsən azadlıqda alası olacaq. İyulun 14-də Gəncənin Nizami Rayon Məhkəməsi Həsən Hüseynlini 6 il azadlıqdan məhrum etmişdi. O, həm yerlisi Arzu Qəhrəmanovu bıçaqlamaqda ittiham olunurdu. QHT rəhbərinin özü həbsini ictimai-siyasi fəaliyyəti ilə əlaqələndirirdi.